çox güvənmə, bel bağlama yazıqsan. Hələ neçə-neçə tərəsi var dünyanın. Mənim kimi yetim deyil döyəsən. Neçə-neçə yiyəsi var dünyanın. Ağıllıdır, dayanmır ki, fırlanır. Bir can verir, gec olmamış can alır. Bəzən çox güldürür, bəzən ağladır. Eləsi var, beləsi var dünyanın. Bəzən itəcəkdir arzun, gümanın. Düşünmə ki, xoş keçəcək hər anın. Hicranı var, kədəri var zamanın. Neçə zülmət gecəsi var dünyanın. Arzular var ürəklərdə çürüyən. Uşaqlar var yetim, yesir, böyüyən. Şirüyələn, çaqqalar hürüyən. Neçə-neçə meşəsi var dünyanın. Bəzən cana yığır, bezlər səni. Bəzən xəstəlikdən dirildər səni. Axırdan məhv edər, öldürər səni. Bir də belə peşəsi var dünyanın.